Bizə lazım olan tərəfdaşlarımızın malik olduğu bütün silahlara çıxışımız olsaydı, artıq bu müharibəni bitirə bilərdik. Biz sülhü bərpa edərdik. Çünki Ukrayna hərbiçlərinin taktik və müdriklik baxımından üstünlüyü tamamilə göz qabağındadır. Bunu Ukrayna prezidenti Volodimir Zelenski növbəti müraciətində deyib. Dünya liderləri ilə bütün danışıqlarda vurğulayıram ki, əgər onların Ukraynaya lazım olan, indi ehtiyac duyduğu silahları varsa, deməli azadlığın qorunmasına kömək etmək Onların hər şeydən əvvəl mənəvi borcudur. Rusiya qoşunları Kharkov istiqamətində, Donbasda, Vdrep Petrovskda atəşin intensivliyini xeyli artırıb. Onlar hələ də mülki evləri normal və hərbi hədəflər hesab edirlər. Bu müharibədə Rus ordusu özünü əbədi olaraq tarixə bəlkə də dünyanın ən barbar və qeyri-insani ordusu kimi yazdıracaq deyə Zelenski vurğulayıb. Ukrayna lideri Mariupolda vəziyyətin dəyişməz olaraq qaldığını bildirib. Rusiya hərbiçiləri humanitar dəhlizlərin təşkili və xalqımızın xilas olunması üçün istənilən cəhtdən qarşısını alır. İşğalçıların əlinə keçən yerli sakinlərimiz deportasiya olunur. Əvvəllər Rusiyanın nəzarətində olan ərazilərə köçürülmüş. Ən azı 10 minlərlə Mariupol sakininin taleyi məlum deyil. Təəssüf ki, biz Rusiyadan Mariupolun mülki əhalisini və hərbiçilərimizi xilas edə biləcək mübadilə təklifinə cavab eşitmirik deyə Zelenski bildirib.